Hər vaxtınız xeyir olsun. Xəbərlərin xüsusi buraxılışını təqdim edirik. Studiyada Samira Mustafaev adıdır. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva mayın 10-da Füzuli rayonuna və Şuşa şəhərinə səfər ediblər. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyevanın Füzuli və Şuşa rayonlarına səfəri çərçivəsində iştirak etdiyi təməl qoyma mərasimləri Azərbaycanın Qarabağın bərpası ilə bağlı qarşıya qoyduğu hədəflərə hansı miqyas və sürətlə yaxınlaşdığını göstərir. 21-ci əsrin çağırışlarına müvafiq olaraq təhsil sahəsində islahatlar çərçivəsində peşə təhsilinin müasirləşdirilməsi istiqamətində məqsəd yönlü tədbirlər həyata keçirilir. Azərbaycan da peşə təhsilinin inkişaf etdirilməsi prioritet istiqamət kimi müəyyən olunub. Bu sahədə peşəkar tədris prosesinin qurulması, əmək bazarının, o cümlədən işə götürənlərin tələblərinə uyğun ixtisaslar üzrə kadr hazırlığının təmin olunması qarşıda duran əsas vəzifələrdən biridir. Son dövrlər paytaq Bakı ilə yanaşı bölgələrdə də yeni peşə təhsili müəssisələri qurulur. Bu gün təməli qoyulan peşə məktəbi də bu istiqamətdə həyata keçirilən layihələrdən biridir. Məktəb ildə 700-800 nəfər tələbə qəbul etməklə yanaşı 1000 nəfərə qədər tələbəyə qısa müddətli kurslar və ömür boyu təhsil proqramlarını təmin etmə imkanında olacaq. Bu sahədə həyata keçirilən tədbirlər gənclərin müvafiq peşələrə yiyələnlənərək məşğulluğunun təmin olunmasına, eləcə də müəssisə və təşkilatların ixtisaslı kadrlarla təminatına əhəmiyyətli təsir göstərir. Bir neçə il öncə Azərbaycanda peşə təhsilinin inkişafı üçün yeni dövlət agentliyi təsis olunub. Peşə təhsilinin inkişafı fondu yaradılıb. Peşə təhsili sahəsində bir sıra normativ hüquqi aktlar hazırlanıb. Peşə təhsili müəssisələrinin birləşdirilməsi və ixtisaslaşmış peşə təhsili mərkəzlərinin yaradılması yolu ilə müasir standartlara cavab verən pilot peşə təhsili müəssisələrinin qurulması yol xəritəsində qarşıya qoyulan mühüm vəzifələrdəndir əmərüs standartlar hətta Azərbaycanla digərindən bu gün mövcud olan ən yaxşı peşə məktəblərindən, peşə müəssisələrimizdən biri olacaq. İnanırıq ki, bu təhsil müəssisəsinin bu şəhərə, bu bölgəyə köçəcək vətəndaşlarımızın gələcəkdə məşğulluğu, iş tapması və ümiyyətlə rifahına xidmət edəcəkdir, məhsul olacaq. İşğaldan azad olunmuş ərazilər minalardan təmizlənib təhlükəsiz vəziyyətə gətirildikcə, digər quruluş işləri kimi ekoloji tərəzliyin bərpası istiqamətində də addımlar atılır. Şəxalı Ermənistan tərəfindən məhv edilmiş yaşıllıq massivlərinin bərpası məqsədi ilə ağacəkmə tədbirləri davam etdirilir. İşğaldan azad olunan ərazilərdə ekoloji tərəzliyin bərpası istiqamətində görülən tədbirlər Füzuli rayonunu da əhatə edir. Son 1 ildə prezident İlham Əliyevin rəhbərliyi ilə aparılan bərpa quruculuq işləri yenidən bu yerlərə həyat verir. Ermənlərin ekoloji sistemə vurduqları zərərin nəticələri aradan qaldırılır prezident Elham Əliyev və birinci xanım Mehrəban Əliyeva Füzuli rayonunda yeni yaradılan park kompleksində ağac əkiblər. Şəhərdən azad olunan ərazilərdə yaşayacaq insanların tibbi və səhiyyə xidmətlərinin müasir tələblər səviyyəsində təşkili dövlətimizin qarşısında duran vacib məsələlərdən biridir. Bununla bağlı xeyriliklər görülür. Füzuli rayon mərkəzi xəstəxanasının təməlinin qoyulması bunun əyani sübutudur. Əhalinin sağlamlığının qorunması istiqamətində tədbirlər də dövlətin müəyyən etdiyi inkişaf strategiyasının mühüm komponentlərindəndir bu baxımdan işğaldan azad edilən ərazilərdə də tibb və səhiyyə xidmətlərinin təşkili üçün qısa müddətdə geniş miqyaslı işlər həyata keçirilir. Təməli qoyulan Füzuli rayon xəstəxanası burada yaşayacaq əhalinin tibbi təminatı və sağlamlığının qorunması istiqamətində mühüm infrastruktur layihələrindən biridir. Ən müasir tibbi avadanlıqlarla təchiz ediləcək xəstəxanada müayinə və müalicə işinin aparılması üçün hər cür şərait yaradılacaq. Prezident İlham Əliyevin rəhbərliyi ilə səhiyyə sisteminin təkmilləşdirilməsi, onun maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində ardıcıl işlər görülür. Son illərdə ölkəmizdə 750-dən çox tibb müəssisəsi tikilib və ya əsaslı təmir edilib. Bu sayədə aparılan məqsəd yönlü səylər səhiyyə sisteminin yeni, müasir mərhələyə qədəm qoymasına hər tərəfli zəmin yaradıb. Səhiyyə sahəsinin inkişafı ilə bağlı icra olunan layihələr Respublikanın bütün bölgələrini əhatə edir. Yeni tibb müəssisələrinin müasir, son texnologiya yeniliklərinə əsaslanan avadanlıq və qurğularla təchiz olunması ölkəmizin ümumi inkişafının göstəricisidir. İstər infrastruktur, istər sığorta sisteminin tətbiqi, istərsə də digər inzibati tədbirlər, həm də sosial siyasətdə mühüm yer tutan səhiyyə islahatlarının uğurla və məqsəd yönlü şəkildə davam etdirildiyini təsdiqləyir. çarpaylıq yeni müasir üslubda tikiləcək xəstəxanada həm ə, terapiya şöbəsi, həm ambulator ə, şöbəsi, həmçinin ən müasir avadanlıqlar təchiz olacaqdır. Gələcəkdə ətrafında gigiyena epidemiologiya mərkəzinin tikincisi nəzərdə tutulub. Həmçinin təcili tibbi yardım məntəqəsinin tikincisi nəzərdə tutulub. Burada hemodializ kimi, şura diaqnostikası kimi, maqnit rezonans, ə, demək, tomoqrafiya kimi ə xidmətlər göstəriləcəkdir. Dövlətimizin başçısına və birinci xanımə Şuşadakı inzibati binada aparılan son tamamlama və binanın ətrafında həyata keçirilən abadlıq işləri barədə məlumat verilib. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri tarixi, mədəniyyət və memarlıq abidələri ilə zəngindir. Qədim Şuşada 17 məhəllə, hər məhəllədə isə hamam, məscid və bulaq olub. Prezident İlham Əliyev və birinci xanım Mehrəbanəliyeva Şuşa şəhərindəki Şirin su hamamında aparılan bərpa işləri ilə tanış olublar. Tarix Şirin Su Hamamında bərpa işləri hazırda Heydər Əliyev Fondu tərəfindən aparılır. Şəhərin Mərdənnli məhəlləsində Qaraşərov küçəsində yerləşən Şirin Su Hamamı 1880-ci ildə inşa olunub. Vaxtilə digər hamamlarda istifadə edilən su ərazilərdəki şor quyu sularından əldə olunub. Bu hamamsa Xan qızı Xurşudanın atavanın şüaya çəkdirdiyi içməli şirin su ilə təchiz edilmişdi. Elə buradan irəli gələrək hamam Şirin Su adlandırılmışdı. 1986-cı ildə aparılan ölçü işlərindən sonra memar Ədalət Məmmədov tərəfindən hazırlanan bərpa layihəsi əsasında abidədə əsaslı bərpa-təmir işləri aparılıb. Şirin su hamamı 1992-ci il may ayının 8-inə kimi, yəni Şuşa şəhəri Ermənlər tərəfindən işğal edilənədək öz təyinatı üzrə fəaliyyət göstərib. Qədim hamam işğal dövründə digər bütün abidələrimiz kimi Ermənlər tərəfindən dağıdılıb. Milli memarlıq ənənələrini özündə əks etdirən hamam Plan kompozisiyasına görə düzbucaqlı formadadır və bir mərtəbəlidir. Hamam ölkə əhəmiyyətli daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısındadır və tarixi görkəmi üzrə bərpa ediləcək. Tarzən, bəstəkar və Azərbaycan tarını təkmilləşdirən sənətkar Sadıxçanın vaxtilə yaşadığı ev Şuşa şəhərinin mərkəzində, Mərdənnli məhəlləsində yerləşir. Bina ilkin görkəmini 80%-ə qədər itirib. Qalmış hissələrdə isə konstruktiv çatlar müşahidə olunur və qəza vəziyyətindədir. Heydər Əliyev fondu Sadiqcanın evində də bərpa işləri həyata keçirəcək. Dördbucaqlı plan quruluşu olan yaşayış evi 2 mərtəbəlidir. Bina Şuşaya xas olan tikinti üslubunda inşa olunub. 1846-cı ildə Şuşa şəhərində anadan olan Sadiqcan Azərbaycanın tanınmış tarzənlərindən biridir. O, tarı təkmilləşdirərək ona cingənə və kök simlər əlavə edib. Simlərin sayı 5-dən 11-ə çatdırıb. Sadiqcan ilk dəfə tarı sinədə ifa etməyə başlayıb. Məs onun təkmilləşdirdiyi Azərbaycan tarı Qafqazda və Orta Asiyada geniş yayılaraq Azərbaycanın musiqi simvoluna çevrilib. Sadiqcan eyni zamanda istedadlı bəstəkardır. O orta segah və bayatı şiraz moğamlarına bir neçə rəng bəstələmişdi. Yeni inşa olunacaq məscid kompleksinin layihəsi barədə də dövlət başçısına məlumat verilib. Məscidin layihəsi üzrə işlər başa çatıb və inşaat işlərinə başlanılıb. Şəhərdə Mehmandarovların malikəni kompleksində də Heydər Əliyev Fondu tərəfindən aparılan bərpa işləri davam edir. Prezident İlham Əliyev malikəni kompleksində işlərin hazırki mərhələsi ilə tanış olub. İşğal dövründə ciddi ziyan dəyən, Ermənlər tərəfindən dağıntılara məruz qalan malikəni kompleksində mütəxəssislər qiymətləndirmə işləri aparıb. Bunun əsasında bərpa işləri icra edilir. Kompleksə məscid, kiçik və böyük yaşayış evləri daxildir. Ötən müddətdə Yaşarış evinin dam örtüyü orijinala uyğun quraşdırılıb. Evin bütün tökülmüş daşları, eyvanları bərpa olunub. Hazırda digər bərpa işləri davam etdirilir. Kompleksə daxil olan məsciddə uçmuş gümbəzdər, məscidin damı və mihrabı bərpa edilib. Kompleksin həyətində bulağın bərpası da yekunlaşıb. Landshaft işlərinə hazırlıq gedir. Şəhərin bərpası konsepsiyasında şəhərin turizm potensialı da nəzərə alınaraq buna uyğun infrastruktur yaradılır. Prezident Elham Əliyev Şuşa səfəri çərçivəsində Şuşa butik otelin yerləşəcəyi ərazidə olub. Prezidentin köməkçisi Anar Ələkbərov dövlət başçısına burada aparılan təmir bərpa işləri haqqında məlumat verib. Butik otel şəhərin Köşərli küçəsindəki binada yerləşəcək. Müasir səviyyəyə çatdırılacaq oteldə Şuşa şəhərinə səfər edəcək ziyarətçilərin rahatlığı üçün şərait yaradılacaq. Burada 13 otaq və kiçik restoran qonaqların ixtiyarına veriləcək. Xatırladaq ki, işğaldan azad olunan kimi dərhal bərpasına başlanmışda, qısa zamanda böyük quruculuq işləri həyata keçirilib. Mədəniyyət paytaxtımızda çoxsaylı tədbirlərin keçiriləcəyi, bu şəhərin keçmişdə olduğu kimi indi də turistlərin istirahət üçün seçdikləri sevimli məkanlardan biri olacağı nəzərə alınaraq, burada lazımi infrastrukturun yaradılmasına, o cümlədən otellərin nişasına xüsusi diqqət göstərilir. Ötən ilin may ayında Şuşada Xarı Bülbül otelinin, həmin otelin ərzindəki 48 mənzilli korpus və kotejlərin Avqustda isə Qara Bağ otelinin yenidən qurmadan sonra açılışı olub. 1881-ci ilin sentyabrın 20-də fəaliyyətə başlayan Şuşa Realni məktəbi həm tədrisi, öz təhsilənənləri, həm də yetişdirdiyi görkəmli şəxsiyyətləri ilə bütün Cənubi Qafqazda tanınan təhsil ocaqlarından idi. İlkin olaraq 6 sinifdən ibarət 159 şagirdi qəbul edən məktəbin Haşımbəy Vəzirov, Mirzə Salah Zəhrəbbəyov, Yusufbəy Məlikhaxnəzərov kimi pedaqoqları, İsmailbəy Səfibəyov Abdurrahman bəy Hakver deyib, Yusuf Vəzir Çəmənzəminli, Cabbarbəy Vəlibəyov, Khudatbəy Məlik Aslanov, Cavadbəy Məlik Yeqanov, Rustəmbəy Axundov, Əhmədbəy Ağaoğlu, Sultanbəy Vəlibəyov, Xan Şunski kimi parlaq yetirmələri olub. Xalqın maariflənməsi, elmə yiyələnməsi işində müstəsna xidmətləri olan şuraali məktəbinin binasında sonradan bir sıra digər təhsil müəssisələri də fəaliyyətini davam etdirib. 1992-ci ilin may ayında Şuşa şəhəri işğal edildikdən sonra bir çox tarixi yerlərlə bərabər Şuşa Realni məktəbi də erməni vandalları tərəfindən yandırılaraq xarabazara çevrilmişdi. Dövlətimizin başçısına məktəbin təmir bərpa işləri ilə bağlı məlumat verilib. Şuşa rəqəmsal idarəetmə mərkəzi həm lokal, həm də qlobal idarəetmə sxemi ilə fəaliyyət göstərmə imkanına malikdir. Rəqəmsal idarəetmə mərkəzi şəhərin dayanıqlı və keyfiyyətli enerji ilə təchizatı baxımından əhəmiyyətli infrastruktur layihəsidir ənənəvi 3 pilləli 35 10 6 0.4 kilovoltluq paylayıcı elektrik şəbəkələrinin yerinə Şuşa şəhərində qurulan yeni dairəvi elektrik təchizatı sxemi müasir dərin girişli 2 pilləli 35 0.4 kilovoltluq şəbəkələrlə əvəz edilib. Yeni şəbəkənin istifadəyə verilməsi ilə ənənəvi 35 10 kilovoltluq yarım stansiyaların və 10 kilovoltluq elektrik verilişi xətlərinin tikincisi saxlanma və istismar xərcləri aradan qaldırılır. Texnoloji etkilər kritik minimuma endirilməklə ətraf mühit və canlı orqanizmlərə elektromaqnit sahə şüalanmasının mənfi təsiri azaldılır. Xidmət personalı və texniki nəqliyyat vasitələri ixtisar edilir. Xidmət keyfiyyəti yaxşılaşdırılır. Bununla yanaşı 110, 35, 0.4 kilovolt şəbəkələri əhatə edən müasir SCADA SK dispetçer idarəetmə sisteminin tətbiqi ilə şəbəkənin idarəetmə imkanları genişlənir. İki dəfə olaraq SCADA dispatcher idarəetmə sistemi ilə müasir rəqəmsal şəbəkə modelində aşağı gərginlik dövrələrini son istehlakçıya dək nəzarətdə saxlamaq mümkün olur. Belə ki, əvvəllər paylayıcı şəbəkələrdə dispatcher idarəetmə sistemi yalnız yüksək gərginlikli xətlərə əhatə edirdisə, hazırda bu imkanlar daha da genişləndirilib. Nəticədə elektrik enerjisinin alış nöqtəsindən abonent sayğacına dək idarə olunması, enerji balansı, keyfiyyəti, fasiləsiz çatdırılması qəza hallarında avtomatik bərpa edilməsi. Elektroenergetika sənədləşmə sahəsində ilk dəfə olaraq kağız daşıyıcılardan elektron jurnala keçidlə şəbəkələr haqqında məlumatların qeydiyyatının aparılması və arxivləşdirilməsi yeni Sky 11 sistemi üzərindən idarə edilərək tam nəzarətdə saxlanılır. İxtəfə Şuşa şəhərində tətbiq edilən 350.4 kW-lıq şəbəkələrin rəqəmsal idarəetmə mərkəzi digər yarımstansiyalarla dairəvi əlaqələndirmə imkanlarına malik olub Şuşa şəhərinin dayanıqlı və fasiləsiz elektrik enerjisi təchizatını təmin edir. elektroenergetika sahəsində ilk dəfə olaraq Şuşa rəqəmsal idarəetmə mərkəzi yarımstansiyanın qəza hallarında enerji təchizatının təmin edilməsi Və Yarma stansiyasının xüsusi sərfiyyət tələbatının kompensasiyası üçün alternativ və bərpa olan enerji mənbəyindən istifadə tətbiq edilib. Texniki iqtisadi göstəricilər yüksəldilib, avadanlıqların fasiləsiz qidalandırılması təmin edilib. Şəhər şehrinin rəqəmsal idarəetmə mərkəzindən Bakı şəhərində yerləşən 110 35 10 kilovolt Yarma stansiyasının bilavazidə işə salınması şəbəkə idarəetmə sistemində aparılmış innovativ təşkilatı yenidən qurma işləri nəticəsində mümkün olub. Daha sonra dövlətimizin başçısı müraciət edib Bu gün Uğlanlar Heydər Əliyevin anadan olmasının 99-cu il dönümüdür. Bu gün Füzuli və Şuşa şəhərinə səfər etmişəm. Keçən il mayın onunda Naxçıvanda idim. Bu gün mayın onunda isə Qarabağdayam. İşğaldan azad edilmiş Qarabağda. Heydər Əliyev Azərbaycan xalqı qarşısında misilsiz xidmətlər göstərmişdir. Xalqımız üçün ən çətin anlarda халqun yanında olmuşdur. Azərbaycan xalqını böyük bəlalardan, fəcialərdən xilas etmişdir. Heydər Əliyev Azərbaycan dövlətçiliyinin Azərbaycan dövlətinin banisidir, onun qurucusudur. O öz həyatını xalqa həsr etmişdir. Və onun ən böyük arzusu Qarabağı yenidən azad görmək, ərazi bütövlüğümüzü bərpa etməkdir. Və öz işi, öz fəaliyyəti ilə dövlət quruculuğu, ordu quruculuğu sahəsində gördüyü işlər nəticəsində dövlətin əsasları qoyuldu və ölkəmiz inkişaf yoluna qədəm qoydu. Əfsosdur olsun ki, Atam bu günü görə bilmədi. Onun kimi yüz minlərlə Azərbaycanlı bu günü görmədən həyatdan getdilər. Biz onların davamçıları, onların işini tamamladıq. Atamın rəsviyəti yerinə yetirildi və bu gün atamın yüz minlərlə bu günü görməyən həyatdan getmiş insanların, şəhidlərimizin ruhu şaddır. Biz onların ruhunu şad eləmişik. 2003-cü ildə Azərbaycan xalqı ilk dəfə məndən etimat göstərərək bir daha ulu öndərin siyasətinə sədəqətini göstərdi. Mən isə öz növbəmdə demişdim ki, əgər xalq etimat göstərərsə Mən prezident kimi Heydər Əliyev yolu ilə gedəcəyəm. Bu yoldan dönməyəcəyəm və ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyəm. Buna and içmişəm. Və xoşbəxt adamanam ki, bu anda sadiq oldum. Və bu gün Qarabağ azaddır. Bu gün Qarabağ və Zəngəzurda Azərbaycan bayrağı dalğalanır. Arxamdakı İnzibati binanın damında Şuşanın alınmasından sonra Azərbaycan bayrağı qaldırılmışdır və binanın damından müzəffər Azərbaycan əskərləri Şuşanın azad olunması ilə bağlı mənə raport vermişdilər. Bu gün məin onunda mən yenidən ulu öndərin xatirəsinə Azərbaycan xalqının etiramını ifadə edərək Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bundan sonra da xalqımızın, dövlətimizin inkişafı üçün, müstəqilliyimizin möhkəmləndirilməsi üçün əlimdən gələni əsirgəməyəcəyəm. Bu gün Qarabağ dirçəlir. Bu gün Füzulidə və Şuşada bir neçə tədbirdə iştirak etmişəm. Ə quruculuq, bərpa işləri sürətlə gedir. Bütün bölgələrdə, bütün azad edilmiş ərazilərdə geniş miqyaslı işlər, abaddlıq quruculuq, bərpa işləri gedir. Əslində şəhərlər, kəndlər yenidən qurulur. Çünki işğal dövründə düşmən bütün şəhər kəndlərimizi yerlə yox etmişdir. Bütün tarixi abidələrimizi dağıtmışdır və Şuşa kimi Qarabağ ön bölgənin, Qafqazın incisi olan şəhəri bərbad hala qoymuşdur. Biz bu torpaqların sahibləri qayıtmışıq və artıq bu torpaq və bu səma bunu görür. Görür ki, hər gün inkişafla bağlı bir addım da atılır. Hər gün bir daş daşda qoyulur. Biz bütün Azad edilmiş torpaqları bərpa edəcək. Bərpa edirik. Və bu gün mayın 10-nda mən mütləq burada olmalı idim. Ulu öndərin xatirəsinə, öz etiramımı və Azərbaycan xalqının etiramını buradan ifadə etməli idim və bir də deməli idim ki, biz bu torpaqlara, doğma torpaqlarımıza əbədi qayıtmışıq və burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Xəbərlərin xüsusi buraxılışını təqdim etdik.